Ermənistan dırnaq arası Azərbaycan diversiyasını əsaslandırmaq üçün çox ağılsız və hesab edirəm ki, onların səviyyəsini göstərən səbəbi göstərməyə cəhd etdi ki, sanki Azərbaycan hərbi qulluqçuları iki nəfər UAZ maşını ilə Ermənistan sərhədini pozaraq hərbi diversiya törətməyə cəhd etmişlər. İndi sual oldu, hansı ölkənin ordusu hücumu iki zabit və əskərlə UAZ maşını ilə təşkil edir? Bəlkə Ermənistan ordusu belə dırnaq arası müdrik hərbi əməliyyatlar hazırlamaqla məşğuldur. Ancaq Azərbaycan ordusu və dünyanın heç bir ordusu belə ağılsız addım atmaz. Yəni, bunun əsas səbəbi bu cəfəng versiyanın Ermənistan tərəfindən təqdim edilməsinin səbəbi günahı bizim üzərimizə yıxmaqdır, hər dəfə olduğu kimi. Ancaq bu dəfə buna heç kim inanmayıb. Hərbi mütəxəssis olmaq lazım deyil ki, bu cəfəng versiyaya insanlar inanmasın. Əsl, deməli, vəziyyət ondan ibarət idi ki, bir də demək istəyirəm ki, bizim hərbi postumuz artilleri atəşi ilə vurulub və bu qəfil və çirkin addım nəticəsində hərbçilərimiz həlak olublar.